Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 15 noyabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qədim türklərdə bugünkü günə qasım günləri deyirlər. Qasım günləri başlayır. Yəni artıq o soyuqların, yağışların, əsl payızın gəldiyi məqam kimi qeyd olunurdu. Yəni soyuqların kəskin düşmə məqamı kimi qeyd olunurdu ə düz mayın 5-inə qədər 15 noyabrdan mayın 5-inə qədər bu davam edir. Mayın 6-sından noyabrın 14-ünə qədər də ə, xızır günləri deyirlər ona. Yazın gəlişi, əslində əsəl istilərin düşməyi mayın 6-sından olurdu. Bu co coğrafi cəhətdən, iqlim cəhətdən məs bizim Azərbaycanındakı coğrafiyasına daha dəqiq uyğun gəldiyinə görə Elə görünür ki, o qədim türkçülük elə bu mənbəyi buralar olub, bu yerlər olub. Elə Noruz bayramında da həmişə deyirəm, martın 21-i, 22-si məs bu əraziyə yaz gəlir. Elə yerlər var, hamısı Noruz bayramı keçirir, amma elə yer var orada onsuz da neçə aylardı istilər olur. Yakutiya kimi yerdə Noruz bayramı keçirir, həmin vaxt dizə qədər qar olur. Amma əsl yaz ab-havası Məs burda martın o yaz gecə gündüz bərabərliyi də burada bərqərar olur. Elə bunun özü bu yerin doğrudan da mübarə və ortaq qurşağa əsaslandığını göstərir. Elə e, belə deyim ki, qəsım günlərdə məs bu gündən başlayır. Bilirsizsə şəhər yerində yaşanır, daha yaxşı bilik məs e, noyabrın 15-indən istilik sistemi, qış e, elektrikin və qazın və istilik sistemini atopleniya deyirlər o məhz noyabrın 15-dən başlayır gücləndirilmiş e, iş rejiminə keçməyə, fəaliyyətə başlamağa. E, nə deyək, qəsəm günləriniz mübarək olsun deyək. Qoy mayın 5-ə qədər olan bu dövrü sıxıntısız, üzümsüz, müharibəsiz, itkisiz, ayrılıqsız keçirək. Niyyətlərimiz, arzularımız da həyata keçsin. Və keçək günün proqnozlarına görə bugünkü gündə göy qubbəsi bizlərə hansı bədilləri verir? Qoç bürcü İxtiyarınızda olan bu təqvimdə aktivliyinizi artırmağa ehtiyac var. Sevindirici bir yeniliklə rastlaşma ehtimalınız da böyükdür. Axşamsa yaxın ünvanlara qonaq getmək məsləhət, yəni görüşlər, ya qonaq getməyə ya qonaq salma hərsonun içindədir. Buğa bürcü. İxtiyarınızda olan bu təqvimin ümumi görüntüsü daha çox gərginliyə yaxındır. Odur ki, əsəblərinizi cilovlanmağa ehtiyac duyulur. Naradan sonra isə qazanmaq ehtimalınız var. Akizlər bürcü. Səhər saatları müəyyən qədər gərginliklə başlasa da, bu heç də qazanacağınız uğurlara siper çəkməyəcək. Odur ki, narahat olmayın və bəxtinizə inanın. Gecənizi də mütləq öz evinizdə keçirin. Xərçəng bürcü. Ulduzlar göstərir ki, uğurlu və maraqlı bir gün yaşayacaqsınız. Sürprizlər də öz yerində. Göqbəssi saat 17-dən sonra, yəni axşam saat 5-dən sonra təmiz havada gəzməyi, qonaq qətməyi məsləhət görür. Şir bürcü. Dünənnəm mənfi enerjili ayın bürcünüzdə qərar tutması ümumi əhvalınızda çüklük yarada bilər. Bu səbəbdən də gün ərzində qeyri-ənənəvi addımlar atmaq, riskdən risklərə getmək olmaz. Bu şeylərdən çəkinin. Daha çox gözləmə mövqeyində durun, yəni neytrallığınızı qoruyun. Qız bürcü. Bəri başda nəmin olun ki, gün ərzində heç bir qanqaraçılığı və ya uğursuzluqla rastlaşmayacaqsınız. Əksinə, ətrafınızda olanların əksəriyyəti sizə xoş ovqat bəxş edəcək. Elə bu məndə bəs eləyər, daha çox da demək olar da, amma əsas odur mənfiisin olmayacaq. Tərəzi bürcü. Ağla batmayan, riskli işlərdən uzaq olmaqla qarşıya qoyduğunuz planların əksəriyyətini reallaşdıra bilərsiniz. Saat 13.16 arası, yani 1.4 arası perspektivli təkliflər, təzə xəbərlər mümkündür. Əqrəb bürcü. Böyük bir layihəni həyata keçirmək fikrindəsiniz, amma nədən və necə başlamağı bilmirsiniz. Tərəddüd etməyin, çünki indi hakim bürc sizsiniz və riskli, eee, və risk sizi mənfəəliyə qovuşduracaq. Ox atan bürcü. Bürcünüzdəki planetar mənzərə bütün gedişatlarda xeyrinizi tənzimləyəcək. Xüsusilə saat 12-dən başlayaraq sizin uğurlu məqamlarınız start götürəcək. Bütün vacib planlarınızı həyata keçirməyə çalışın. Oğlaq bürcü. Təxminən saat 15-ə qədər ümumi ovqatınız aşağı səviyyədə olacaq. Həmin ərafədə neytral və təmkinli olun. Sonrakı müddətdə, yəni saat 3-dən sonrakı müddətdə isə bir neçə sürprizlə rastlaşacaqsınız. Su tökən bürcü. İhtiyarınızda olan bu təqvimdə səhhətinizlə bağlı xırda problemlər, həmkarlarınızla mübahisələr, həmçinin iştahsızlıq daxili sabitliyinizi poza bilər. Buna baxmayaraq tədəbirlə olmalısınız. Yəni bu proqnozun da astrolojiyində mahiyyət ondan ibarətdir ki, bəzi şeyləri öncədən sizə çatdıraq ə siz tədbirli olasınız. Yəni əsas məsələ budur. Neqativlərdən də narahat olmayın, yaxud da inciməyin. Burda xoş sözlər kanalı deyil, astroloqiya xoş sözlər mücəssəmsi deyil. Neqativləri daha dərindən bilməliyik ki, onu ən öncə neqativ hadisələri, gözləntiləri bilməliyik ki, qarşısını alaq. Yəni əslində bu bizim xilas yolumuzdur. Xeyr onsuz da xeyirdir. Balıqlar bürcü Ailə sevgi münasibətlərində, eləcə də fəaliyyət səminində xırda qalmaqallar gözlənilir. Özünüzü ələ alın, tələsik qərar çıxarmayın. Lazım gəlsə təcrübəli adamlarla məsləhətləşin ki, o gözləntilər, gözlənilən o xoşa gəlməzdiklər tez ötüb keçsin. Bunu bacarsanız günün mənfəətini rahatlıqla qazana bilərsiniz. Belə dəyərli dostlar, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımızı, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.